Mən əlbəttə ki, indiki gündə çox bir dəfə də bir müəllimə sual verdim. Dedim ki, mən toylara gedirəm. Dedi, çox yaxşı edirsən, balalarını dolandırırsan, toya gedirsən. Əgər toyda kimlərsə başqa musiqilər ifa edilməsə, o onların öz işləridir. Mən səni alqışlayıram. Və mən elə bir şey ürəkləndim də. Daha doğrusu bu sualı mən vermişim Arif müəllimə, öz müəllimə. Arif müəllimə, toyda gedirəm də. Dedi, bunu alqışlayıram, deyir mən səndə. Əsərlər bu otaqda doğulur. Burada da doğulur, yolda da doğulur. Yəni əsər mənə... Şeirlər hardan gəlir? Mənə gələn vaxt, gələn zaman o mənə demir ki, hazırlaş, mən sənə gəlirəm. Yəni istədiyi vaxt an gəlir. Düzdür, əlbəttə ki, oturub piyanın qarşısında insan oturanda öz peşəsinin hesabına bir musiqi ortaya çıxarda bilər. Amma o əsl musiqi ki var, o sənə istər istəməz hansı an gəlir ha. Yəni əlbəttə mən o müğənnilərdə üsyan edirəm ki, onlar efirə çıxırlar toy tutmağa. Nə vaxt sizə təbii gəlir? Yox, bax, artıq son zamanlar belə qınaq obyektinə də çevrilib, bəyənənlər də olub, bəyənilməyənlər də olub. Siz özünüz, bax, hansı şeiriniz daha çox belə ürəyinizcə oldu, hansı şeiriniz, bax, tamaşaçılar üçün də? Mən şeir, ona yazdıqlarıma şeir deməmişəm heç bir zaman. Yazdıqlarınıza nə deyirsiniz şeir deməyəndə ki? Evzə xanım, o cızmaqara adlandırdığınız şeirlərinizdən bəlkə biraz deyəsiz. Əşyalarım, sizə heyran olaram mən. Xidmət etməz mənə kimsə sizdən başqa ölərəm mən. Xidmət edir, vətənim edir, anam edir, doymaram mən. Eləsi var ki, xidmət etmir. Evlad var ki, xidmət edir. Ərim mənim xidmət edmir. Ərim mənim xidmət edmir. Dərdim mənim xidmət edir. Hara gedirəm yanımdadır, mənimlədir. Ruhumdadır, sevir məni, doymuram mən. Mənim dərdim heç bilirsiz nədir? Kifayətdir, Əzə xanım, kifayətdir. Sizi çox əziyyətə salmayaq. Axı, ürəyiniz həmişə niyə belə dolu olur? Sözün birini qoyub, o birisini danışırsınız. Əsəbləşirsiniz. Hətta öz dediyinizi özünüzün təqzib etdiyi vaxtlar da olur. Kövrələn, kükrəyən, bir sözlə, həmişəki kimi maraqlı və təzadlı Elza Seyidcahan. Şə yaraşır, ha, qalma. Demək, bu neçə ilin blokosudur? 91-ci ilin blokosudur. Baxdım, neçə il keçir. Demək, bax, burada mən Nəsiminin şeirini oxudum və götürdüm blokotuma yazdım ki, nə baxsam mən buna mahnı bəstələyəcəm. Neçə illərdir o mənə musiqi alınmırdı da. Fikirləşirdim ki, mən niyə buna yaza bilmirəm. Yəqin, bax, bax, İndi onu bəstələmişsiniz. Kiril əlifbasında. Gəlin, mən onu ifa etməyəcəm sənə. Bax, kiril əlifbasında. Gəl ki, sevirəm. Səsəsə, sən məhiçini. Zazaza, zar olubam mən. Çəçəçə, kəndin işini. Düdüdüdür təki deyirlər. Vəvəvə verdi sana həq. Səsəsə, səfsə gərkdir, dedi dişləri seni. Axıra qədər təkəlik edəmək. Nəsiminin bütün şeirlərinin içərisində də Ezi xanımın öz tərzinə bunu mən 25 il, bəlkə 20 il olar da, yəni azı mən bunu yazmışdım. Amma mən bunu bu il bəstələdim. İndi nə ifa edəcəksiniz? Belə şeirlər çoxdur ki, mən sevmişəm, ayırmışam ki, bəstələyim. Hələ ki, bəstələyim. Çox doğrudan da qədimi bir kitabcadır. Çocuk yapayalnız yaşıyorlar bir göz odada. Bir anne, bir baba ve bir çocuk yapayalnız yaşıyorlar bir göz odada. Çocuk anne üstümü ört, üşüyorum çok soğuk, evde kalan yakacak tek bir koltuk. Duyarlı insan, duyarlı insan, duyarlı insan. Samir, sizin
tələbənizdir də? Bəli, tələbələrimdən biridir, maşallah. Özünüz bilirsiniz də müəyyən bir müsabiqələr olur ki, orada bir müsib müsiblər olur. Aha. Və müsib olan zamanda istedadlı uşaqları görəndə onlara biz dəstək oluruq. Onları müəyyən bir yerə qədər istəyirik ki, bir təkan verək onlara. Sami, sən də İzxan belə tərzində ifa edirsən, yoxsa sən də fərqli janrdır? Yox, fərqli janrlardır, amma indi aha, daha çox başlamışıq belə. Səni çox sevdim. O hər adama getmir ha, yoldaş rejissorumuz. Mənim yanına gedim. Nə edirəm? Mən Samirdən ifa istəyirəm. Gəlin danışmaqdansa Samirin balaca bir zümzüməsini eşitdim. Ağlasın, qoymayın, qoymayın. Hisslər ağlasın, ağlasın. Qoymayın, qoymayın. Allah, hansı müğənnidir? Deyirəm ama, o dəli olmayıb, ulduz xəstəliyinə tutulub. Kim idi o? 3 dəqiqəlik yemək kim bişirə bilər? Ancaq ezi seyircə var. Yəni, 3 dəqiqə hazırdır. İndi bax, yox, mən istəmirəm. İstəmirəm, heç gözüm aydın, istəmirəm. Az qal, yenə aç. Mən peşman oldum sənə verilişə çəkilmək. Yox, ezi xəm, siz... Mənim anam bu yaxında bir yaxşı sözü dedi. Daha yazdı, adım deməyəcəm o müğənni. Daha yazdı. Filan müğanni elə bir dəli olubdur, o nedir dəli kimi danışır? Elza xanımın anası görəsən qızının hansı həmkarını dəli hesab edib? Hə, sən demə ulduz xəstəliyinə tutulmaq Elza xanıma görə dəli olmaq deməkdir. Anam, Elza xanım, siz Allah hansı müğannidir? Deyirəm ama, o dəli olubdur və ulduz xəstəliyinə tutulub. Kim idi o? Yox, o çox tanınan müğannidir, o qadın müğannidir, ki müğanni demədi. Dedi, filan müğannidir, elə bir dəli olub deyir. O da dəli olmayıbdır, bir dəli kimi danışırdı. Dedim, ama sən bunu hiss eləmirsən, ama o dəli olmayıb, o ulduz xəstəliyinə tutulur. Bax, o ulduz xəstəliyi o deməkdir. Elə bilirsən ki, dəli olub. Maşallah, Ezra xanımın evi çox böyük olsa da, mətbəxi biraz balacadır. Gözləyirəm ki, plana düşəndə mən də evladlarıma axı bir şərait quraram. Yəni, evimiz elə bir yerdədir ki, bəzəmişik, düzəmişik, düz Ezra sayaqıdır. Ay! Ev yox, kül kimi deyə bu. Canım mənim, toyuq əti görmüsən orada, toyuq əti, hə? Ezra xanım, siz... 100% bu Ezra xanım hazırladığı nədənsə yiməyəcəm. Niyə ki, ona dəymə daxı? Ona pişik dəymişdir. Pişik sənə deyim, yeganə digustatordur ki, yeganə o yeməyi sən yiyə bilərsən ki, pişik gəlib o yeməyə baxır. Demək, o yeməkdə mikrob yoxdur. Dediyinə görə, hazırladığı yeməklər də çox dadlı olur. Mən birinci dəfədir görürəm, birinci dəfədir ümumiyyətlə rastlaşıram belə bir yemək forması ilə. Mən hər zaman mətbəxlərdə, necə deyərlər, çalışmışam ki, xanımlarımıza çox maraqlı yeməklər təklif edin. Yandırandan sonra 1, 2, 3 dəqiqə və startı basılır. Yeməyiniz 3 dəqiqəlik yemək kim bişirə bilər? Ancaq ezi seyircə hadı. Yəni 3 dəqiqə hazırdır. Baxaq görək. Baxaq, sürpriz. Sürpriz. Ay, qaraqlıdır. Bu belə. İndi bunu o dəqiqə. Aha. Yox, mən istəmirəm. İstəmirsən, heç gözüm aydın, istəmirəm. Az qal, yine aç. Mən dönem bunu şirin çayla yedim. Kızım mənə pişirmişdi. Tamına baxın. Hələ bir birinci özüm tamına baxın. Siz Allah, həqiqətən deyin görüm necə dadır. Görünüşü yaxşıdır əslində. Necə dadır? İyi də çox gözəldir. Birinci yeməyə hər zaman öz pişirdim. Kim hazırlayır? Özüm baxıram. Çünki bəlkə yaxşı deyil. Əmin olmalıyam onu. Baxın, Reza xan, baxın dadına. Mən baxmayacağım. Dediyinə görə hazırladığı yemək çox dadlı alınıb.
Vallahi hele mən sondan demək istəyirəm ki, Ezra xan bu yeməyi tək özü üçün hazırlamışdı. Özü də dadına baxdı. Necə idi? Şamını bir dən bax. Deyirlər yaxşı da, amma mən dadına baxmadım. Tək yaxşı olsun. Baxmasan minnətim olsun. Sən yaxşı ki, sən mənə Ceylana görə baxmırsan. Yox, deyə bilmərəm. Yeməlisən bu. Yeməliyəm. Fikrim yox idi, amma Ezra xanım... Mən də baxdım, bari sən heyvanlardan qorxurum. İndi heyvanla yatım. Üfür, ağzını yandıra. Pomidor qaynağı olanı. Bəs nə? Mən ağzı üzrünə olsam. Gördün? Əla. Super, əla. Ezra xanım, çox sağ olun. Süfrəniz həmişə bol olsun. Eviniz həmişə, bax, belə qonaqların yaxşı işlərə belə açılsın. Təşəkkür edirəm, bizi qəbul elədiniz. Doğrudan Ezra xanımın evində o qədər maraqlı məqamlar var idi ki, heç birini hələ göstərə bilmədik. Bu göstərdiyimiz demək olar ki, 50% idi. Beləcə, bugün hər zaman, hər mövzusu ilə müzakirə olunan Ezra xanımın evində olduq. Özü və yaradıcılığı haqqında danışanda zamanı qabaqladığını deyir. Nə bilmək olar? Bəlkə də haqlıdır. Bu ekstravagant xanım müsahibələrinin birində deyib ki, mən bugün özümə dahi demirəm, amma zaman göstərəcək ki, Ezra dahi idi, yoxsa yox. Çox sağ olun. Bugünlük bu qədər. İnşallah növbəti verilişimiz hansı ulduzumuzun evində olacaq, onu bir yerdə görəcəyik. İnşallah. Uğurlar arz edirəm. Sağ olun, gələn görüşlərdə. Yalvarıram, gəlməz sabah, ayrılığın olub agah işlədəcəm.